hər şeydən böyük. Amma tək müqəddəs əzizsən vətən. Mən sənin çiynində xırdaca bir yük. Sən mənim gözümdə dənizsən vətən. Mənə öz qoynunda çörək vermisən. Sənə əvəzində nə vermişəm ki, sən mənə duymaq üçün ürək vermisən. Hələ nə duymuşam, nə görmüşəm ki. Hələ çox yerini gəzməmişəm mən. Sənin misra misra oxumalıyam. Hələ çox şeirimi yazmamışam mən. Şirin nəğməm olub oxumalıyam. Acılı, şirinli dünyamsan mənim. Qoynunda sevinç də, qəm də görmüşəm. Şirin laylay deyən anamsan mənim. Ruhumu, eşqimi sənə vermişəm. Sən mənim yoluma düşən işıq nur. Mən sənin adınla bir vətəndaşam. Sən bir qalasan ki, yenilməz məğrur. Mən sənə hörülmüş bir